Bakı İdman Sarayında yeni yetkililer arasında cüda üzrə ölkə birinciliyi keçirilir. Azərbaycan Cüda Federasiyasının təşkilatçılığı ilə baş tutan yarışda 69 klubdan 500-dən çox cüdoçu medallar uğrunda mübarizə aparır. Bu yarışlardan sonra yığma komandanın tərkibi müəyyənləşdiriləcək və 2017-ci il üçün yığma komandanın beynəlxalq yarışlarında Dünya, Avropa və Olimpiya həftəsində çıxışları müəyyənləşdiriləcək noyabr ayında. Bölgə yarışları keçirilir və oran mükafatçıları, birinci, ikinci, üçüncü yerləri tutan idmançılar burada iştirak edirlər. Həm də qeyd edim ki, bunu Cüda Federasiyası yeni bir layihə ilə çıxışında gələn komandaların bütün ezamiyyə xərclərin özlərinə götürüb, bu da yəni bölgələrdə cüdonun inkişafına köməkli edir. 200-dən çox idmançı bu yarışlarda bölgələrdən iştirak edir. Ümumən bu Azərbaycan birinciliyində 500-dən çox idmançı iştirak edir, ondan da 50-si qızlardır. Qeyd edək ki, 3 gün keçirilən birincilikdə Respublikamızın bütün bölgələrini təmsil edən yeniyetmə cüdoçular qüvvələrini sınayıblar. Bölgə yarışlarının qalib və mükafatçıları, perspektivli idmançılar ölkə birinciliyində çempion adı uğrunda əzmlə mübarizə aparıblar. Region komandalarının baş məşqçiləri Cüdo TV-yə müsahibələrində yarışın yüksək səviyyədə təşkilini xüsusi vurgulayıblar. Yarış çox gözəl təşkil olunmuşdur. Məşqçilər heyəti, hakimlər heyəti və bütün personal xidmət hamısı çox yüksək səviyyədə hazırlanıb. İdmançılar da çox yüksək səviyyədə mübarizə aparırlar. Bu yarışın yüksək səviyyədə keçirilməyinə, yarışın təşkilatçılığına görə federasiya rəhbərliyinə bütün idman sevərlər, cüdoçular adına minnətdarlığımızı bildirir. Eləcə də bölgələrimizdə analoji yarışlar keçirilmiş və bütün zonalarda keçirilən yarışlarda rayon nümayəndələrinin hər biri ürək dolusu fikirlərini bildirdilər ki, belə gözəl tədbir keçirilib. İnanırıq ki, 2020 Olimpiadasında bugünkü gənclərimiz uğurla iştirak edəcək və yüksək nailiyyətlər qazanacaqlar. Yeniyetmələrin Azərbaycan birinciliyində çıxış edən Cənub Zona bölgəsinin tərkibində olan rayonlardan Səlyan, İmişli, Şirvan, Masallı, Lənkəran, Yardımlı, Biləsuvar komandalar iştirak eləmişdir və Cənub bölgəsi komandası bütün seçilərdə bütün idmançılar təmsil olunmuşdur və çıxış eləmişdir. Bizə göstərilən diqqət və qayğı görə Azərbaycan Cüdo Federasiyasına minnətdarlığımızı bildiririk. Bugünkü keçirilən yarışın yüksək səviyyədə hazırlanması və idmançıların da daha da yüksək ruh artırılması belə şəraitdə, belə zalda, belə idmançılar üçün hər bir şərait yaradılmalı, idmançılarda da böyük yüksək əhval ruhu yaradır. Mən inanıram ki, bugündən sonra yığma komandaya, qərb bölməsinə yığma komandası idmançıları üz verəcəyik və gələcəkdə Azərbaycanımızı layiqincə təmsil edəcəklər. Azərbaycan birinciliyinin görüşlərini beynəlxalq və respublika dərəcəli hakimlər briqadası idarə edib. Yarışdan özü hakimlər və məşqçilər üçün seminarlar da təşkil olunub. Yarışın birinci günü 2-8 oğlan, 9-8 qız arasında oldu. İlk olaraq da bir Mingəçevir komandasından 46 kiloda birinci medal oldu. Yəni bu regionlarda cidonun inkişafı olduğunu göstərir. Mingəçevir, Zakatala, Gəncə idmançıları da biz inanırıq, nəticə qazanaraq inkişafı nə dərəcədə olduğunu göstərəcəklər. Bu tipli yarışların keçirilməsi yeniyetmələrdən ibarət milli komandamızın bazasını təşkil etmək üçün vacib amillərdən biridir. Birinciliyin ən güclü cüdoçuları ölkəmizi gələn il keçiriləcək Dünya və Avropa çempionatlarında, yeniyetmələrin Olimpiya festivalında, Avropa kuboku yarışlarında təmsil edəcəklər. Əsas məqsəd burada Azərbaycanda yeniyetmələri yığma komandası tərtib edib, gələn ki, Avropa, Dünya və Olimpiya həftəsi yarışlarına hazırlaşaq. Bildiyiniz kimi bizim federasiya keçən ildən dəyişilib və keçən il olan dəstəklə biz Avropa çempionatında 2 qızıl, 1 də bürünc medal
kazanmışıq. Ümid edirik ki, bu ildə Avropa, Dünya və Olimpiya həftəsində öz sözümüzü deyəcəyik. Azərbaycan birinciliyinin qalib mükafatçılarına Cüdo Federasiyasının fəxri fərmanları, medallar və pul mükafatları təqdim olunub. Yeniyetmə cüdoçularımızın görüşlərində göstərdikləri fədakarlıq 3 gün ərzində Bakı İdman Sarayında toplaşan azarkeşlər tərəfindən alqışlarla qarşılanır.